Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bir müddət öncə məşhur Azərbaycan müğənnisinin Ərdəbildə çıxış etdiyi məkan qapadılıb. İran mətbuatı yazır ki, Ərdəbil əyalətinin prokuroru Cəlal Afaqinin əmri ilə tanınmış Azərbaycan müğənnisi Damlanın çıxış etdiyi məkan bağlanıb, məlumata görə. Prokuror bildirib ki, müğənni qanunları pozub və hüquq, mühafizə orqanları bu işlə ciddi məşğul olur. Müğənninin baş örtüksüz səhnədə çıxışı alqışla qarşılanıb. Buna baxmayaraq, yayılan videodan sonra İran dövlətinin buna yanaşma tərzi də istisna edilməyib. Məlumatı Damlanın prodüseri təsdiqləyib. Damla xanım İranda getdiyi yerlərdə baş örtülü olub. Təkcə maşına əyləşəndə və qadınlar olan məkanda, yəni salonda olan görüntülərini yayıblar. Araşdırmanın getməyi ilə bağlı referansasla müğənni Damlanın prodüseri Şamil yeni açıqlama verib. Bizim bu cürə dövlətimiz var, kiminsə hünəri çatar bizə nəsə deməyə. Bizə gözün üstə qaşın var deyən olmadı. Prodüser bildirib ki, Damla xanımla İranda getdiyi oteli, gözəllik salonunu da bağlayıblar. Hələ də araşdırma davam edir, amma hər şey yaxşıdır. Biz ora toya getmişdik, konsertə deyil. Əlimdə elə videolar var ki...